İtaliyada koronavirusa yoluxan həkimlərin sayı 10.000-i keçib. Qalan 100.com saytı xəbər verir ki, bu barədə yerli xəstəxanaların tibb işçilərinin həmkarlar ittifaqı məlumat yayıb. Bu rəqəm ölkədəki həkimlərin təxminən 20%-ini təşkil edir. Bir çox italiyalı tibb işçiləri hazırda intensiv terapiya şöbələrində müalicə alırlar. Hazırda ölkədə pandemiyadan ölən həkimlərin sayı 69 nəfər təşkil edir. İtaliya həmçinin Avropada koronavirusun yayılmasına görə birinci yerdədir. Qeyd edək ki, ölkədə 110.574 nəfərdə koronavirus aşkarlanıb, 13.155 nəfər isə həyatını itirib.